Mədə-altı vəzin xərçəngi ən amansız və aqressiv xəstəlikdir. Onu erkən mərhələdə aşkarlamaq çox çətindir. Mədə-altı vəz qidalara çox həssasdır. Gündəlik qəbul etdiyimiz sadə qidalar mədə-altı vəzin toxuma səviyyəsində dağılmasına gətirib çıxara bilər. Bunu onkoloq Valeri Eciyev açıqlayır. Bu qidalar içərisində xüsusilə şəkər, şirniyyat və qazlı içkilər yer tutur. Adi qazlı içki mədəaltı vəz üçün alkoqol qədər güclüdür. Şəkərlə birlikdə o araqdan da dağıdıcı təsirə malikdir. Hər gün qazlı, şirəli içki içənlərdə mədəaltı vəz sıradan çıxır. Onkoloq hər bir insana öz orqanizminə qulaq asmağa, diqqət yetirməyə tövsiyə edir. Mədəaltı vəzin xəstəlik əlamətləri şəkərli diabet və öt kisəsi xəstəlikləri ilə çox oxşardır və bəzən səhv salınır.